Könlümüz vətən, sözümüz vətən, fikrimiz vətən, zikrimiz vətən. Vətəndən sarı bizim işimiz, vətəndən sarı hər yer işimiz. Yolumuz da belə vətəndən keçir, vətəndə gəzir, vətəndə yiyir, vətəndə içir. Vətəndə baxır, vətəndə görür, vətəndə sevir, vətəndə seçir. Vətəndən başqa heç nəyi görmür. Vətəndən başqa heç nəyi duymur. Vətəndən başqa heç nəyə uymur. Bu dörd divarda bir hava əsir. Bir hava burada hər şeyi kəsir, hər şeyi biçir. O bir havadır. Təkcə bir hava. Vətən havası, vətən havası. Qaşların qaralsan yar haralısan Ay gözəl haralısan yar haralısan Qaşların qaralsan yar haralısan Gözlərindən tanıram sən Bakımın maralısan Bakımın maralısan yar haralısan Gözlərindən tanıram sən Bakımın maralısan Bakımın maralısan yar haralısan Su gəlib arxana var, donanıb çarxana var Səni mən çox sevirəm, yar, səni mən çox sevirəm Bilmirəm xalxana var, yar, haralısan Su gəlib arxana var, donanıb çarxana var Səni mən çox sevirəm, yar, səni mən çox sevirəm Bilmirəm xalxana var, yar, haralısan Başında ağ şalı var, yanağında xalı var Özü ceyran balası, yar, haralısan Gözlərindən tanıram, sən Bakımın maralısan Bakımın maralısan, yar, haralısan Gözlərindən tanıram, sən Bakımın maralısan Bakımı maralısan, yar haralısan. Qaşların əymə gözəl, əymə gözəl, yarama dəymə gözəl, dəymə gözəl. Qaşların əymə gözəl, əymə gözəl Yarama dəymə gözəl, dəymə gözəl Bu qədər naz eyləyib sən özünü öymə gözəl Özünü öymə gözəl, yar haralısan Bu qədər naz eyləyib sən özünü öymə gözəl Özünü öymə gözəl, yar haralısan Su gəlib arxana var, dolanıb çarxana var Səni mən çox sevirəm, yar, səni mən çox sevirəm Bilmirəm xalxana var, yar, haralısan Su gəlib arxana var, ay, dolanıb çarxana var Səni mən çox sevirəm, yar, səni mən çox sevirəm Xalxana var, yar, haralısan Başında ağ şalı var
yanağımda halı var. Özü ceyran balası yar haralısa. Gözlerimden tanıram sen Bakımın maralısan. Bakımın maralısan yar haralısa. Gözlerinden tanıram sen Bakımın maralısan. Bakımın maralısan yar haralısa. Gözlerinden tanıram Qarabağımın maralısan. Bakımın maralısan yar haralısan. Gözlerinden tanıram sen Bakımın maralısan. Bakımın maralısan yar haralısan. Həqiqi bir cənnətdir hər bir gözəl bucağın. Ən sevimli beşikdir bizə ana qucağın. Sönməyən bir məşəldir şeir, sənət ocağın. Hər vaxtınız xeyir olsun, əzizlərim. Sönməyən bir məşəl dedik. O məşəl də bizim gözəl musiqiçilərimizdir. O ocağı sönməyə qoymayan, hər zaman öz gözəl səslərinlə, musiqilərinlə buranı gözəlləşdirən musiqiçilərimiz. Əziz tamaşaçılar, həmişə olduğu kimi mən istəyirəm ilk öncə onların adlarını sevə-sevə sizlərə çəkim. Haralısan dedi. Yar, haralısan dedi o bəyimiz. Əlbəttə, Azərbaycanlıyıq. Əlbəttə, o gözəl səsinlə, o gözəl məlahətli səsinlə ilk nəğməsini bizlərə verdi. İlk nəğməsini oxudu. Çox gözəl səsi var. Gənc bir iştirakçıdır. Bəlkə də izləmişsiniz. Xalq ulduzu yarışmasının iştirakçısıdır. Ataxan İsmailov. Ataxan, xoş gəlmişsiniz. Xoş gördük sizləri. İlk dəfədir bizim bu proqramda olursunuz. Vətən havası proqramında. Başınızda həmişə vətən havası olsun deyirəm. Amin inşallah. Hər kəsin ürəyi, yəni hər bir azərbaycanlının ürəyi vətəni ilə döyünsün. Mən özüm patriotik bir insanam. Vətənimi sevən bir insanam, bəli. Ona görə bu hissi hər bir vətəndaşa, hər bir azərbaycanlıya arzulayıram ki, hər birimizin ürəyimiz qoy vətənlə döyünsün. Başımızda həmişə vətən sevdası, vətən havası olsun və bir daha sizləri salamlayıram. Çox sağ olun. Eyni zamanda ekrandan bizi izləyən bütün azərbaycanlılara, dünya azərbaycanlılarını salamlayıram. Hər birinə vətən sevdası, vətən havası arzulayıram. Can sağlığı, uzun ömür arzulayıram hamısına. Çox sağ ol əzizim. Mən də bütün tamaşaçılara yenə də salam olsun deyirəm. Və sizin yanınızda o gözəl ritmik musiqi alətini daşıyan bir bəyimiz oturubdu. Nağara adlanır, əlbəttə bilirik. Və bu ritm, mən deyərdim ki, mən həmişə deyirəm ki, ritm, bu dünya bir ritm üzərində qurulmuşdur. Bu dünyanın da ritmi əgər pozularsa, hər şey alt-üst ola bilər. Musiqilərimizin də ritmi pozulsa, hər bir notlar, hər bir ritm, hər bir heca bir-birinə qarışar və o gözəl musiqini biz dinləyə bilmərik. Bu musiqi alətini ifa edən bəyimiz də Ramin Abdullayevdir. Ramin, xoş gəlmisən. Çox xoşdur sizləri burada görmək və sizin yanınızda o sintezator musiqi alətinin ifaçısıdır Oruc Orucov oturub. Siz də xoş gəlmisiniz və bizim gözəl bəyimiz çox gözəl enerji ilə bu gözəl musiqiləri sizlərə yetirir deyərdim. Qarmon musiqi alətinin ifaçısı Anar Niftullayev. Xoş gəlmisiniz, mehriban dostlar. Xoş sizləri burada görmək. Mən sizin üçün darıxmışdım. Çoxdandır ki, deyərdim ki, bu proqramda yoxsunuz. Və çox sevərək sizi bura dəvət elədim. Və bizim o gözəl bəyimizlə bir yerdə. Çox gənc bir müğənnisiniz, Ataxan. Siz verilişdən qabaq biraz səsinizə qulaq astım. Çox gözəl bir mahnılar seçmişsiniz. Bu seçim sizinindir, yoxsa Anar bəyindir? Ümumiyyətlə, Anar qardaşım da çox istedadlı və zövqlü bir musiqiçidir. Sözsüz ki, biz hər zaman məsləhətləşirik. Amma mən özüm, ümumiyyətlə, klassik bir müğənni olduğuma görə, elə mən özüm də yəni, bu yönlü bəstəkar mahnılarına, bizim retro klassik musiqilərimizə çox meyilliyəm. Ona görə mən seçdim, Anar qardaşım da təsdiqlədi. Yəni ki, nə gözəl, nə gözəl. İndi yenə sizin o, deyərdim ki, o lirik səsinizə, o gözəl lirik musiqilərinizə sevə-sevə qulaq asarıq və o gözəl musiqiləri də tamaşaçılara ötürək. Onlar da buradan gözəl zövqlərini alsınlar deyirəm. Buyurun, eşitək sizlər. İnşallah. Buyurun.
Böyük bəstəkarımız Cahangir Cahangirovdan bir gözəl musiqi gəlir. Buyurun, hansı musiqidir? Alagöz, yəni bunun bizim dahi müğənnimiz Rəşid Bekdovda ifa edib. Bir çox çox müğənnilər oxuyub, amma onun adından daha çox bağlanılır. Mən də çalışdığım qədər, bacardığım Buyurun. Qədər ifa edəcəm inşallah. Çata bilməz Könlümə
könlüm o gülün vəslinə nə üçün çata bilməz? Hicranın əlindən gecə gündüz yata bilməz. Sevdana Məhəbbətdə ki, məşhur cahanım Çox sadədir, çox sadədir Bu könlüm evi heç xata bilməz Nadan nə bilir Ey nadan nə bilir Eşq, məhəbbət nə deməkdir Ay balam Heç vaxtı kömürçi ləli gövhər sata bilməz ayaz Bakıra elə bir dür yaraud xəlq səni sevsin Bakıra elə bir dür yarat xəlq səni sevsin Xəlq sevsə sənətkarı, xəlq sevsə sənətkar yona Dağ bata bilməz aydan ona ay, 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 Ax, ay canım Baxcamıza gəldi bahar, yaşıl xəri səndi bahar Gəl dedim, gəlmədi yar, gəlmədi yar Gəldi bahar, yaşıl xəri sərdi bahar Gəl dedin, gəlmədi yar, gəlmədi yar Məni yada salsana yar, ürəyimi alsana yar Məni yada salsana yar, ürəyimi alsana yar Ay ceyran sevgilim, mehriban sevgilim Sirrimi bilmədin, bilmədin yar Ay ceyran sevgilim, mehriban sevgilim Sirrimi bilmədin, bilmədin yar Ah, sirrimi bilmədin, bilmədin yar Ah, sirrimi bilmədin, bilmədin yar Dindir şirin dillə məni Özüm dedin gözlə məni Gözlədin gəlmədi yar Gəlmədi yar Dindir şirin dillə məni Özüm dedin gözlə məni Gözlədin gəlmədi yar Gəlmədi yar Məni yad alsan sana yar Ürəyimi alsana yar Məni yad alsan sana yar Ürəyimi alsana yar Ay ceyran sevgilim Mehriban sevgilim Sirrimi bilmədin Bilmədin yar Ay ceyran sevgilim Mehriban sevgilim Sirrimi bilmədin Bilmədin yar Ah Sirrimi bilmədin Bilmədin yar Ah Sirrimi bilmədin Bilmədin yar Sirrimi bilmədin Bilmədin yar Sirrimi bilmədin Bilmədin yar Çox sağ olun. Siz sağ olun. Çox sağ, çox sağ olun Atıxan, musiqiçilərimizə də çox sağ olun deyirəm. Çox gözəl bir repertuara müraciət eləmişsən. İlk mahnımız Alagöz Cahangir Cahangirovun, deyərdim, dahi bəstəkarımızın bir gözəl əsərinə müraciət eləmişsən. Sonra balaca bir muğam ifa elədiniz. İkinci... Bacardığım qədər. Yox. Atıxan, mənim özümə də maraqlıdır. Mən sizi çox az tanıyıram. Sağ olsun Anar qardaşım sizi bura gətirdi. Ancaq xalq ulduzundan sizi izləmişəm, sevə-sevə izləmişəm və səsinizə də qulaq asmışam. Mənə maraqlı olar, həm də tamaşaçılarımız üçün. Təhsiliniz barəsində biraz istəyirəm danışasınız və mənim
Özümün şəxsi bir sualım olacaq sizə. Buyurun. Təhsilim Musiqi Akademiyasıdır. Üzeyir Hacıbəyev adına Bakı Musiqi Akademiyası. Bəli, 97-ci ildə qəbul olmuşam. Gözəl insanlar mənə kömək eləyiblər. Orada oxumusunuz? Bəli, bəli. Müəllimləriniz kim olur? Solo oxuma. Mənim müəllimim Allah keçənlərə rəhmət eləsin. Yəni konservatoriyadır. Bəli, bəli, konservatoriya. Milli kanunda kanun mütləq deməli lazımdır. Milli yox. Mən qəbul olanda İkisi də bir yerdə idi. Bir yerdə idi. Bəlkə də bir yerdə idi. Mən vokal şöbəsini bitirmişəm. O mənə çox maraqlı oldu. Elə siz mənə bir şey verdiniz. Vokal, bildim ki, siz vokalistsiniz. Bəli, vokalist. Müəlliminiz kim olub? Müəllimim Elmira Quliyeva. Allah rəhmət eləsin. O dünyasını dəyişib. Bizim böyük dahi bəstəkarımız Tofiq Quliyevin qardaşının həyat yoldaşıydı. Çox, yəni belə bir sənət ocağını, əlbəttə. Müəlliminiz olub. Demək 4 il. O vaxt 4 il idi, 5 il idi. Bəli, bakalavr. Hə, 4 illik bir təhsiliniz olubdu. Bəs ortada muğam da ifa elədiniz. Hətta mən sevindim də. Yəni hər də səsinizdə muğam çalarları da var. Özünüz öyrənmisiniz, onu da təhsilini almışsınız. Yox, ümumiyyətlə mən muğam və bizim bəstəkar musiqilərimizə, xalq musiqilərimizə lap uşaqlıqdan qulaq asırdım. Bizim evdə də, yəni valideynlərimiz qulaq asırdılar həmişə. Qulu Əsgərovun mən təsadüfən mahnısını burada ifa eləmədim. Mən uşaqlıqdan Qulu Əsgərova o qədər qulaq asmışam. Mən də çox sevdiyim bir sənətkar Hacı Baba Bağırov. Hacı Baba Hüseynova çox qulaq asmışam. Bəli, ümumiyyətlə çox bizim muğam ustadlarımız var ki, onlara mən çox qulaq asmışam. Uşaqlıqdan artıq beyinə hopub o muğam. Mən artıq konservatoriya qəbul olanda artıq mən muğamı, yəni bildiyim qədər oxuyurdum artıq. O çalarlar var idi. Mənə dedilər ki, yəni bu vokal sənin o xırdalıqlarını itirəcək. Amma şükürlər olsun Allaha ki, hər şey yerində qaldı olduğu kimi. Nə gözəl. Amma vokalın özü də çox gözəl bir janrdır. Çox inanırsınız. Çox çətin bir janrdır. Çox çətin də, çox əzəmətlidir. Ancaq ki, bu muğam ki deyirsiniz, bu bizim genetik kodumuzda olan bir şeydir. Belə mənim xoşum gəlməz, yəni haralsız demək. Əlbəttə, hamımız azərbaycanlıyıq. Ancaq ki, bizim doğulmuş bir yerdən və aldığımız torpaqdan, sudan bir şeylər var. Bu sirlərdir. Siz haralsınız? Mən Azərbaycanımızın cənnət bir güşəsi olan Füzuli rayonundan. Füzulidənsiniz. Bəli, Qarabağ. Nə gözəl. Yəni, bilirsiniz nəyə görə deyirəm? Məsələn, zona söhbəti var bu musiqidə. Mütləq var. O boğazlara, o səsə, oradan aldığımız hava, su çox təsir eləyir. Həmin də mən konservatoriyada təhsil alan vaxtları, Allah rəhmət eləsin, İslam Rzayevin sinifində mən keçib otururdum. Sevdiyim sənətkar olub, həm də heç vaxt deməzdi ki, gəlmə. Deyirdi, valla, gəlin, qulaq asın, nə öyrənsəz sizin xeyrinizədir. Yəni, İslam müəllimindən də o muğamların sirlərini... Üzr istəyirəm, Ataxan, yəni, bu çox yerinə düşdü. O elə bir sənətkardır. Ümumiyyətlə, mən televiziyaya baxdığım zaman çox az yada salınır. Bəli. Amma sən onun adını çəkdiyin üçün mən özümə də bir borc bilirəm. Mən bilirsiniz ki, muğam teatrında çalışmışam 20 il. Həm də orada oranın bədii rəhbəri olmuşdu musiqi üzrə bir Bəli. 15 ildir. Anar bəy də orada çalışırdı. Bir 15 il deyəsən olub, yəni dəqiq vaxtını bilmirəm. Ancaq ki, çox gözəl bir günə yəni adını çəkdiniz və mən istəyirəm ki, buradan da onu sevə-sevə adını çəkin və deyim ki, yenə deyim ki, çox qəribədir, onun ruhu şad olsun ki, bu gözəl həm adını, həm də onun musiqilərini yaşadan sənətkarlarımız var. O da çox, mən deyərdim ki, o da böyük bir xəzinə qoyub gedib. Bəli, çox bəli. Bilirsiniz necə, heç bir müğənni onun kimi ifa eləyə bilmir. Tərzi də fərqlidir. Çox qəlibədir. Onun tələbələri yox idi. Mən həmişə izləyirəm ki, görək bu İslam müəllimin tələbələri nə əcəb yoxdur. İslam yəni, onun kimi oxuyan müğənnilər yoxdur. İslam müəllimin tələbələrindən biri elə indi bizim üzdə olan bizim dostumuz, qardaşımız, gözəl müğənnimiz Eldəniz Məmmədovdur. Eldəniz bir dəfə olub bizdə. Onun elə oxumağı da görürsüz İslam müəllimin oxumağına oxşayır. Həm də İslam Amma müəllim, yenə də çox azdır tələbələr. Muğamla bərabər İslam müəllim vokalı da oxuya bilirdi. O bəstəkar musiqilərdə çox gözəl ifa eləyirdi. Çox gözəl imkanlar var idi. Çox gözəl bir ana təsadüf elədi, adını çəkdik və hətta mən bir anlığa biraz kövrəldim, amma həyatımızın gözəlliyi, mən həmişə deyirəm, gözəlliyi budur, gələn bir gün gedəcək. Və amma bizim borcumuzdur ki, onları sevə-sevə xatırlayaq, sevə-sevə adlarını çəkək, əziz tamaşaçılar. Deməli, konservatoriyanı bitirmişsiniz. Nə, indi hal-hazırda işlədiyiniz bir proyekt, bir şey, yəni bir musiqi, ya bəstəkar musiqisi, ya bir şeyiniz varmı? Mənim elə ümumiyyətlə ürəyim bəstəkar musiqiləri ilə döyənir. Çünki mənə çox doğmadır. Hər zaman məşğulsunuz. Bəli, hər zaman elə mən bəstəkar və klassik dünya klassikası ilə məşğul. Bir dənə şey soruşmaq istəyirəm, yəni özümə, yəni içmə gəldi.
dünya klassikləri deyirsiniz. Ümumiyyətlə, Azərbaycanlı dünya klassiklərindən kimə qulaq asırsınız, kimi sevirsiniz? Mən bir çoxuna qulaq asıram, Amma ən çox qulaq astığım o biz konservatoriyada oxuyan vaxtlarda, çünki bizim proqramımız o elə idi ki, onlara qulaq asmalıydıq. Luciano Pavarotti ilə çox qulaq asırdım. İnanın ki, mən sizə demirdim ki, demək istəyirəm görüm Pavarotti qulaq asırsınız mı? Onun o əzəmətli səsinə çox qəribədir. Keçən dəfə də onun adı çəkildi, amma bilmirəm nə üçün, indi o yadımda deyil. Çox əzəmətli oxuyandır. Bir də mənim ən çox xoşladığım, demək olar ki, mən onun fanatıyam. Xanım müğənnidir. Buyurun. Belçikalı. Lara Fabiana. Çox gözəl. Möhtəşəm. Heç ümumiyyətlə onlardan bilirsiniz necə vacib deyil yəni musiqi. Yəni avaz da ola bilər. Pavarotti-dən də olar, xanımdan. Yəni sevdiyim bir şey varsa bir balaca özüm üçün və gözəl tamaşaçılarımıza əlmağan eləyək. Che bella cosa, una giornata è sole, un'aria serena dopo una tempesta, per l'aria fresca pare già una festa, che bella cosa, una giornata. Sole, ma nato sole, più bello non è, o sole mio, stai fronte a te, o sole mio, stai fronte a te. Bu Pavarotti-dən idi. Bəli, bunu ümumiyyətlə bu Pavarotti-dən idi. Mən də çox sevdiyim bir musiqidir, əzizlərim. Əlbəttə, musiqi universal bir dildir. O insanın, mən deyərdim ki, o dili başa düşməsək də vacib deyil dili başa düşmək. Əsas ruhumuz onu hiss eləyir. Ona görə çox sağ ol, çox var olasan deyirəm. Ancaq çox qəribədir, vokal oxuyanlarda mən həmişə fikir vermişəm, çox zaman ürək o qədər işləmir açıqda. O səsin üzərində çox qururlar ki, o napor, o enerji. Amma ki, Pavarotti-ni mən ne üçün sevirəm? Onun həm səsi öz yerində, mən o barədə danışmağa ümumiyyətlə düzgün deyil, ancaq mən bir sənətçi olaraq onun enerjisini sevirəm. Ne üçün? O qədər gözəl oxuyur ki. İndi sizdə də, inanın ki, bax, siz o musiqini sözləri başa düşürsünüz mü? Bəli, o sol emiyonu onu hazırlayan zaman yəqin ki, amma dili yəqin ki, tam bilmirsiniz yox, də ifa eləyəni. Və bilirsiniz necə, sənətçidə, ümumiyyətlə, musiqiçidə fərq eləməz. Ümumiyyətlə, hamımıza aiddir bu. Ürək işləməsi çox vacibdir. Hökmə. Yəni, onsuz da ürəyimiz döyünür. O mənada bu sənətin içində. O, bilirsiniz, o sözlə, o musiqi ilə yaşamaq, onu tamaşaçıya çatdırmaq, özü bir başqa bir şeydir. Sözsüz müğənninin ən birinci diksiyası olmalıdır. Nitq mədəniyyəti olmalıdır. Yəni, sözləri qarşı tərəfə ötürmək, başa salmaq bəli, olduğu bəli. Kimi. Bu, hökmən olmalıdır, nitq mədəniyyəti. Ürək bilirsiniz necədir? Ürək belədir ki, yəni, əgər müğənni texnikanı bilirsə, ona o oxuyanda elə ürəyin mikrofonun qabağına qoymur ki, ürək danışmır. Bəli. Sadəcə olaraq o texnikanı sən bilməlisən ki, o texnikaya gözəllik qatasın. O gözəllik qatanda, o da mənim müəllimim deyirdi ki, hər zaman müğənninin əsas səs, düzdür, səs lazımdır, amma əsas səs deyil. Müğənninin gərək beyni ola. Bəh, bəh. Yəni, düşünə bilməyi o an üçün. Bəli, biz düşünərəkdən ifa eləməliyik. Hiss eləmək. Hiss və mütləq vacibdir. Beyin düzgün işləməlidir. Bəh, o gözəllikləri biz danışdığımız sözə də gözəlliyi biz beynimizlə veririk. Düşünən beyindir. Bəli. O, əgər beyin işləyirsə və müğənninin texnikası yerindədirsə, o nəfəs alma vəziyyətini bilirsə,
Vokalda elə də həm də mən ona görə deyim də çox zaman vokalistlərdə o hiss eləmə oxuyur sadəcə. Bax texnikanı dediniz, bilir, oxuyur. Amma tam da insana elə bil o qədər təsir eləmir. Amma elə bir həqiqətən sənətkarlar var ki, bunları qatışdırdığı zaman o hamısı bir yerdə ürək, beyin və o texnika həqiqətən, yəni üz-üzə demirəm, çox gəncsiniz, yəqin ki bu hələ davamlı olacaq. Biraz İnşallah. Da yəni siz öz üzərinizdə işləyəcəksiniz. Çox gözəl. Yəni, bilmədim, yəni, haradan gəldik, hara çıxdıq. Mənim üçün özümə də çox xoş oldu. Nəyə görə? Mən ümumiyyətlə danışmağa çox xoşlamıram. Nə olsun ki, yəni, məsələn, mən bu vətən havasının proqramının aparıcısıyam. Ümumiyyətlə xoşlayıram, məsələn, şeirlər, musiqilər, qulasmaq, haradasa bölüşmək. Amma istər-istəməz, Anar, bugün mən danışdım. Ona görə o sizdən asılıdır. Siz çox verdiniz mənə onu. Minnətdarım. Ki mən danışa bildim, danışmağı istədim, danışmağı sevdim. Çox sağ ol əzizim, çox siz var ol deyirəm. Siz sağ ol. Siz proqramınızı düşünün. Mən də istəyərdim, çox balaca bir şeir söyləyəcəm. Nə üçün? Mən istəyirəm bugün Atakana daha çox yer verək. Həm ilk dəfədir burada olduğu üçün. Amma yəqin ki, yenə də sizi bura dəvət eləyəcəm. İnşallah. Mən istəyərdim ki, balaca bir şeirdir Oruc bəylə. Ağlanmayan dərd də var. Yəni, Ramiz Rövşəndəndir. Çox balaca bir şeirdir, amma çox böyük bir fəlsəfəsi var. Hər bir insan yaşadıqca, mən deyərdim ki, onun içində bu hisslər ola bilər. Ağlanmayan dərd. Dərdlər var ki, biz onu yaşayırıq, ağlayırıq və yaxud da onu içimizdə həll eləyə bilirik. Amma elə dərd də var ki, onu heç zaman içimizdə həll eləyə bilmirik. Heç zaman heç gözümüzdən yaş da gəlmir. Belə şeylər də olur. Ona görə məni bu çox cəlb elədi. Bəlkə də mənim də içimdə elə bir dərd var ki. Ağlanmayan dərd də var. Ağlanmayan dərd də var. Göz yaşından yuxarı. Nə bir kərə ah çəkər, nə səsini çıxarar. Bir küncündə ürəyin kirimişcə uyuyar. Tüstülənir eləcə. Tüstülənir eləcə, nə sönür, nə soyuyur. Yanından başılovlu çaparaq dərdlər keçir. Dərd demə atam oğlu, elə bil atlar keçir. Çat-çat olub, çat-çat olub yarılır neçə yerdən ürək də. Qanlı ləpirlər qalır o dərdlərdən ürəkdə. Ağlanmayan dərd də var. Ağlanmayan dərd də var. Bir damla yaşa həsrət. Quru-quru adamın axırına çıxan dərd. Ağlanmayan dərd də var. Bir damla yaşa həsrət. Quru-quru adamın axırına çıxan dərd. Quru-quru adamın axırına çıxan dərd. Ağlanmayan dərd. Çox sağ olun, çox var ol Oruc bəy, çox sağ olasınız deyirəm. Mən hər zaman deyirəm ki, həyatın gözəlliyi onu qana-qana yaşamaqdadır. Həyatın gözəlliyi onu duymaqdadır, onu hiss eləməkdədir. Bəzən elə insanlar olur ki, heç bunların fərqinə varmır, elə yaşayır. Heç nə onun vecin olmur. Amma biz hər zaman xoşluyuruq ki, hər şeyi hiss eləyək, ona dəyər verək. Bəzən elə şeylər olur ki, söz orada çox rol oynamır. Söz qutarır. Bəli, insanın içində də elə bir anlar olur ki,
orada söz qutarır. Ancaq insanın beyni, ürəyi orada düşünür və fikirləşir. Çox sağ olun, çox var olun deyirəm. Biraz ovqatı dəyişək nəyə görə? Ümumiyyətlə, şeir mənim üçün hər zaman insanın öz yaşadığı hallardan doğan bir şey. Mənim üçün. Yəni, hər başqaları var, məsələn, xoşluyur. Hər belə biraz coşqulu, biraz o coşqulu müəyyən anlarda ola bilər. Ancaq hər gözəl bir şeirlər həmişə qəmlə yaranır. Mən belə deyərdim. Müxtəlif cür qəmlər olur da. Sizin ifanızda da xüsusilə bir gözəl çox olur. Çox sağ olun. Yəni Əlmə xanım. O içimdə müəyyən şeylər hər zaman var və hər zaman da istəyirəm daha çox insanı bilirsiniz necə düşündürən bir şeylərə qaçmaq. Yəni hə deyə bilərəm hər şey belə gözəldir, hər nə orada düşüncə o qədər olmur. Yəni bir də var ki, elə bir söz deyilir, elə bir şairin misrasına rast gəlirsən, cümləsinə rast gəlirsən, insan məsələn o məni çəkir, aparır, o anda saxlayır. Və deyirəm ki, nə qədər gözəl bir şeydir. Məsələn balaca bir şeydir də, ağlanmayan dərd də var. Həmişə görmüş ki, dərdimizi məsələn sərimizə danışırıq və ya da ağlayırıq. Nəysə qışqırırıq, nəysə belə. Amma bir də var, həqiqətən içimizdə onun həlli yoxdur. Elə bir olur və heç ağlaya da bilmirsən o anda. Onu ancaq fikirləşirsən və yaxud da hansısa bir insan çox bilirsiniz necə maraqlı bir məxluqdur deyərdim. Çox zəngindir, içi çox dərindədir. Amma baxır kim hara qədər gedə bilir də orada. O çox dərin də hər adam o dərinliyə də gedə bilmir. Daha çox həyatını üzdən yaşayır. Olsun, yəni hər adam elə olduğu kimi gözəldir, olduğu kimi maraqlıdır, əzizim. Mən özüm
deyilən mən sən olmuşam. Alışam, sönər mən olmuşam. Özüm deyiləm sən olmuşam, sən olmuşam. Alışam, sönər mən olmuşam. Sirrini bilən mən olmuşam. Yadına sal o günleri, oduna yanan ben olmuşam. Həsrətini çox çəkmişəm, sensiz darıxan ben olmuşam. Yadına sal o günleri, oduna yanan ben olmuşam. Həsrətini çox çəkmişəm, sensiz darıxan ben olmuşam. Bilmem ne oldu yenə, nə sözüm dedi sənə, bilmirəm yenə. Bilmem nə oldu yenə, nə sözüm dedi sənə, bilmirəm yenə. Darısıram, sensiz yenə. Darısıram, sensiz yenə. Darısıram, sensiz yenə.
Köyünüzdə qızıl günəş, köksünüzdə rahat nəfəs, çevrənizdə el, ailə, arxanızda dost olsun. Evlərinizdə birlik, süfrənizdə bərəkət, ocağınızda hərarət, əllərinizdə dostluq olsun. Dilinizdə məhəbbət, ürəyinizdə ümid, gözlərinizdə həyat, başınızda, başımızda vətən havası olsun. Sağ olun, salamat qalın.